Ermənistanın başnaziri Nikol Paşinyan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə görüşməyə və Qarabağla bağlı danışıqlar aparmağa hazır olduğunu açıqlayıb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Paşinyan ATƏT-in Minsk qrupundan konkret təkliflər gözlədiyini bildirib. Ermənistan başnaziri həmçinin əlavə edib ki, İrəvan regional kommunikasiyaların açılması üçün Ermənistan, Rusiya və Azərbaycan başnazir müavinlərinin üçtərəfli komissiyasının işini bərpa etməyə hazırdır.